bütün ağaclar bax eləncəyə yanır. Bu da nə də qonşuluqda gördüyünüz budur da. Bax bax bütün ağaclar. Gəlin bura da baxın zəhmət olmasa. Bir də bax buranı burada da həmin şeydir. Gəlin baxın zəhmət olmasa gəlin baxın. Bax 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 ağacın dibi kəsilib kislətə vurulubdur bura. Bakıda ağac qətliamı davam edir. Bu dəfə Nərimanov rayonunda 45 saylı məktəbin yaxınlığında olan akasiya və zeytun ağaclarının dibinə zərərli maddə töküblər. Bu qədər də daha əclaflıq olmaz da sən. Ağac, ağacı qurutmaq nə deməkdir? Üstündə qum töküblər ki, görsənməsin. Bilinməsin. Deyə ağacın budağı ki, qurubdur. Bak göz qabağında. Ağacın bir budağı, bu ikinci budağı quruyur. Kislata tökülüb dibində qaşıyıblar ki, kislata düz dibinə kimi seyləsin. Oxşar hadisə bir həftə öncə Yasamalda baş vermişdi. Hadisəni törətməkdə şübhəli bilinən şəxs saxlanılmışdı. Kislata, kislata.